Ağdam rayonundan məcburi köçkün düşmüş. Hal-hazırda Bərdə rayon Həsənqaya kəndi 866 saylı məcburi köçkünlər qəsəbəsində məskunlaşmış Pəniyev İskəndər Heydəroğlu çörək pulunun kəsilməsindən narazılığını ifadə edərək ölkə başçısından və Mehriban xanımdan köməklik istəyir. Belə ki, müsahibimiz bildirir ki, onun 78 yaşı var. Həyat yoldaşı isə ahıl yaşda şəkər xəstəsidir. İskəndər Pəniyev onu da qeyd edir ki, ailəsi yalnız onun aldığı pensiya hesabına dolanır və aldığı pensiya isə ailənin dolanışığına güclə çatır. Müsahibimiz bildirir ki, bu barədə dəfələrlə aidiyyəti qurumlara rəsmi şəkildə müraciət etsə də, ancaq hər dəfə absurd başdan sovdu cavab almışdır. Çarəsiz durumda olan İskəndər Pəniyev bu məsələdə ona yardımcı olmaq üçün ölkə başçısından və Mehriban xanımdan köməklik istəyir. Daha ətraflı video sujetdə. Pəniyev İskəndər Heydəroğlu Ağdam rayonuna olan məcburi köçkün. Deməli, Ağdam işğal olunan 1993-cü ilin 22 iyulda işğal oldu. 10-15 gün keçəndən sonra biz gəlmişdik əvvəlcə Ağcabədi Boyat kəndinə. Mən orada işləmişim 8 il. Gəldik orada qaldıq, deyirik ki, nə, su bir yerdə qalanda iylənir. Nəsə o eviyyəsi yaxın adamıdır. Xahiş elədim, məni gətirdi Bərdiyə. Burada qalandan sonra bizə yer verdi. Qəhrəmanlı kənd var orada. Burada sonra gəldik, keçdik, Bərdə rayonunda tanış tapıldı. Qaynım Bərdə rayon təsdiq şöbəsinə inspektor işləyirdi. Onun köməkliyi ilə epidemiologiya və qigiyena zadı vardı orada bir yeri. Apardılar Şahin müəllim var, verdiyi Şahin, o vaxt oran direktor oydu. Apardı bizi yığdı ora. 4-5 ailə idik. Məsələn, xeyli axı yaşayandan sonra mənim baldızım var. Abbasova Gülnarə, yoldaşım da üzrə bağışdım, Bərdəlidir. Gəldi ki, yenə. Məsələn, mənim danam saxlaya bilmirəm. İstəyirəm onları satsam bir ev olun. Dedim, laf yaxşı olur. Nəsə gəldi bir gün ki, ev, maraqlandı, qonşuluqda bir ev vardı. Getdik, bilmiyorum, yanından çıxıb, $40.000, $1.000 dedik. Baldızımın pulu çatmadı. Çatmayandan sonra dediler ki, geçkine kredi götür başına. Orada gitti bir neçə banka, dediler ki, sən işləməyən sonra sana biz kredi verək. Bəs nə ara? Dediler yerine gel, elə şey edər, sənin adına da olmaz. Ben dedim, olur ne bileyim, olar, olmaz qaçqınam. Dediler iyi olmuş ki, birdən $90. Bir müəllim yoldaş var, ondan da soruşum, dedi ki, Heydər ev sən aparır. Deyir ki, məcburi köşkünün adını nə olsun, vill olsun, maşın olsun, torpaq olsun, ev olsun. Ne olacaq? Olsun da, ondan da o çörək pulu ona veriləcək. Mən razılıq verdim, evi mənim adıma aldılar. 5.000 də mənim adıma gitti, kredi götürdük. Krediti götürdük, yavaş-yavaş, bilmem neçə eləsə o evin borcunu ödedik. Ödəyəndən sonra 2017'ye kadar ben çörək pulunu alırım. Yoldaşım da şeker xəstəsidir. 2 aydan bir, 3 aydan bir gedir Bakıya gəlir. Bir gün dediler ki, bəs yoxlama var. Kimin adına maşın, ev, torpaq varsa, onun çörək pulu kəsilir. Dedim, bəs Heydər Əliyev rəhmətlik belə bir söz demişdi. Deyir, yox, Heydər Əliyev deyir bu vaxtında. Amma indi o zaman diyor, dəyişir. 2017 yılı fevral ayında kəsəbə sədri var, mənim şagirdim olur. Dedi ki, İskəndər müəllim, sənin ta müavinət almağa hüququn yoxdur. Dedim, niyə? Dedi, sənin adına ev var. Dedim, ev mənim deyil. Dedi ki, o nə olsun ki, kompüterə vurula sənin adına çıxır. Elə o vaxtdan ta indiyə qədər mən müavinət alıram, 2 nəfəri yoldaşım şəkər xəstəsində 120 manat pul verir ki, artandan sonra. Bir neçə yerə müraciət elədim. Məcburi köçkünlərin və qaçqınların işlərində Dövlət Komitəsi sədri Röşən Rızayev gəlmişdi bura. Dedim, mənim adıma məktub yaz. Yazdım, ərzlə verdim. O da getdi bir 20 gündür, bir aydır. Gördüm, bir dənə dastan yazıb göndərdilər bana. Bilmem, evdə deyə harasa qoymuşam. Nazirlər Kabinetinin qərarı ilə nə qərardır ki, belə deyir, kimin adına ev varsa, torpaq varsa, nə varsa, onlara müavinət verilmir. Burada hamı çox gözəl bilir ki, o vaxtı məcburi köçkünlərin adına, o varlı adamlar, məmurlar maşın da alanda qaçqının adına alırlar, torpaq da evdə. Bu mənim baldızım gəlsinlər, yoxlasınlar, həyat da qoymuşdu, elə-belə subaydı. Kasım biri deyil, o evdə oturur. İndi həmin evi verir ki, 200 manata al, mən aldım, mən təşkilə verdim onu. Vermədilər, dedilər ki, olmaz. Ümumi liderimiz, mərhum Heydər Əliyev belə deyildi ki, məcburi köçkünlərin adına nə olursa olsun, ona dövlət tərəfindən imkan verirlər. İndi
Heydər Əliyevdən deməli, sonra ağıllardan tapıldı Azərbaycanda. Gəldi ki, məcburi köçkünün adına maşın, torpaq olar ki, bunun körəklüyü kəsir. Niyə? Cinayət eləmişəm mən. Birinci mən pulum var ki, ev alım. Rəhmətli Heydər Əliyev bax belə bizim xalqımıza belə qayğı göstərirdi. Mən də arxeol oldum, o evi mən böyük bir məmnuniyyətlə keçirdi. Mənim adımı aldılar, getdilər. Rahatca yaşadık. Körəklüyünü aldım. 2017-ci ildə yoxlamaq oldu, çıxdı, indi mənim körəklüyümü kəsdilər. Mənə birisi nə istəyəcək eləyir. Bizim dövlətimiz, xarici dövlətlərdə bir hadisə olanda, güclü miqdarda ora kömək edir. İndi mənim 78 yaşım var, yoldaşım şəkər xəstəsi. 120 manat pul alır. 120 manat eləyir. Bax, nəyə görə o məmurlar, gözün o mənim o 120 manatı var, tut təcil onu kəsirlər. Güya elə onunla kəsmənəm, qayda qanun düzəldəcək elə. Məsələn, onların bölündə o gödən dağıdanlar var, gödən dağıdanlar. Və onlara niyə təsir eləmir? Gərək Pəryər İskəndər Heydəroğlu'nun adına ev olubdur, onu körəklüyünü kəsək. Bunlar kəsildi. Mən məcburi köçkün dövləsi baxıb da nəyə gəzirəm. Və həmişə bir-birimizə kömək eləmişlər. Mən bir də deyirəm, başqalarının adına o qədər villa alanlar olubdur. Balcımdır, yad deyil, deyə gəlsinlər, yoxlasınlar, görsənlər ki, hə, ev indi mənim adıma diyorsun. Mənim adıma ev yoxdur, ev aparıb qaytarıb vermişəm özünə. O vaxtı oldu, hə, mənim adıma. Keçidək, biz də yığışdıq oraya, qəsəli şey vardı da, o epidemioloji və qigiyeniya mərkəzi, orada olurduq, yaxındır. İndi həmən baldızım o evi verir. Heç özü bəlkə də yaş tanımır, o evi, gəlib gedir, kətdə olur. Kasıb adamdır. Elə nə var, mən nizam deyirəm, vermişik kiriyə, Allah'ın hər ay 200 manatı para veririm ona. İndi məqsədim bilirsiniz nədir? Sizin kanal vasitəsilə mən ölkəmizin prezidenti İlham Əliyevə və onun həyat yoldaşı birinci vitse-prezidenti Mərvə xanıma məktub yazmışam, çatmayıb. İndi sizin kanal vasitəsilə xahiş edirəm. Onlara çatdırın ki, məmurlar sizi aldadırlar. Aldadırlar. Yerlərdə cəmaatı incidirlər. Bax, məsələn, mən bu qədər dilxor olam ki, o 120 manatını mən nə öləndə, nə kasıb kəndəlimizə onlar varanladır. Bax, onlar gözün o 120-yə hansı